Xoş gördük hər birinizə, əziz dostlar. Salamlayıram sizi. Ölkəmizin ictimai-siyasi gündəmi hər zaman olduğu kimi zəngindir. Xoş xəbərlər, eyni zamanda xoşa gəlməz hadisələr də diqqətimizi cəlb edir. Xoş hadisələr ondan ibarətdir ki, Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanda çoxşaxəli islahatlar həyata keçirilir, kadr reformaları, eyni zamanda institusional və struktur islahatları reallaşdırılmaqdadır. Amma bütün bunların fonunda müxalifət düşərgəsində qeyri-adi hadisələr baş verir və bütün bunlar əlbəttə ki, cəmiyyətimizdə, ictimaiyyətimizdə istehza ilə yanaşı həm də gülüş doğur. Bildiyiniz kimi, noyabr ayının 5-də Müsavat Partiyasının qərargahında 3 partiyanın və 7 hələ də özünü siyasətdə tapa bilməyən insanın birgə dəyirmi masası keçirildi. Və özünüz də yaxşı bilirsiniz ki, bu dəyirmi masa oktyabr ayının 23-də Müsavat Partiyası Başqanı Arif Hacılının Facebook səhifəsində birlik modeli ilə bağlı irəli sürdüyü təklif əsasında baş tutmuşdu. Doğrusu, oktyabr ayının 23-də bu təklif irəli sürülərkən cəbhə trolları xüsusi fəallıq göstərməklə Arif Hacılını nəinki lağ predmetinə çevirdilər, hətta onun birliklə bağlı təklifini özünə qarşı qoymaqla çox böyük təhqiraməs bir kampaniya həyata keçirdilər. Düz bu barədə mən əvvəlki videomda danışmışam. Eyni zamanda bu barədə mətbuatda da müxtəlif yazılar gedib. Bu arada bunun üzərində geniş dayanmaq istəmirəm. Onun yerə keçəcəm dəyirmi masanın istehza və gülüş doğurma ilə bağlı detallarına. Özünüz də yaxşı gördünüz ki, həmin dəyirmi masada AXCP sədri Əli Kərimli, Müsavat Başqanı Arif Hacılı, keçmiş Müsavat Başqanı İsa Qəmbər, eləcə də korrupsioner və dövlət çevrilişində əli olmuş cinayətkarlardan biri kimi Əli İnsanov, Pənah Hüseyin, Hikmət Hacızadə və Mehman Əliyev. Bunlar hər biri Azərbaycan ictimaiyyətində tanışdı, ona görə tanışdı ki, onların Azərbaycan dövlətinə və xalqına qarşı fəaliyyətində özünü göstərmiş antimillilik faktorunu hər bir azərbaycanlı əyanlı şəkildə görür. Siz təsəvvür edin ki, bu dərin masada toplaşmış həmin şəxslər və yaxud da ki, dırnaqarası qüvvələr Azərbaycan xalqının və dövlətinin gələcəyi ilə bağlı planlar, perspektivlər barədə danışırdılar, fikirlərini bölüşürdülər, hətta gələcəklə bağlı layihələr belə irəli sürməklə bağlı fikirlər səsləndirirdilər. Lakin gəlin baxaq görə bu insanlar kimlərdilər. Doğrudur, mən onların bioqrafiyasını sizə danışmaq fikrində deyiləm, amma təkcə bir faktı qeyd eləmək istəyirəm ki, Azərbaycan xalqının və dövlətinin gələcəyini düşünən hər hansısa bir lider, siyasi qüvvə, siyasi partiya sədri ilk növbədə öz ailəsinin daxilinə baxmalıdır. Yəni, onların yaxınları, ailələri, uşaqları Azərbaycanda yaşayırmı? Azərbaycandakı xalqın həyat güzəranını özləri ilə paylaşırlarmı? Xeyr, əsla. Onlar hər biri xaricdə bahalı həyat qurmuş insanlardırlar. Məsələn, Əli Kərimin oğlu Amerika Birləşmiş Ştatlarındadır. Qızı Böyük Britaniyadadır. Kiçik oğlu da Londondadır. Eləcə də onun bütövlükdə ailəsi Londonu özləri üçün bir vətən seçiblər. Və yaxud da ki, Arif Hacılının oğlanları, biri Amerika Birləşmiş Ştatlarında, digərisi Kanadada yaşayır. İsa Qəmbərin oğlanları da Amerika Birləşmiş Ştatlarında, İsveçdə, Polşada, istədikləri ölkədə yaşayırlar. Eləcə də Pənah Hüseynin qızı Kipirdə yaşayır. Hikmət Hacızadənin oğlu Amerika Birləşmiş Ştatlarında yaşayır. Əli İnsanov isə keçmiş korrupsioner və Azərbaycana böyük bir zərbə vurmuş, dövlət çevrilişinə cəhd göstərmiş bir cinayətkardır. Mehman Əliyevdən isə danışmağa dəyməz. Çünki onu hər kəs, hətta Azərbaycanın ən sadə vətəndaşı belə Soros fondunun uşağı kimi tanıyır. Baxın dostlar, bu insanlar necə Azərbaycanın gələcəyi ilə bağlı planlar qura bilərlər? Onlar Azərbaycan xalqına və dövlətinə hansı firavan gələcəyi vəd edə bilərlər? Bir halda ki, onların övladları, ailələri Azərbaycanda deyirlər. Onlar Azərbaycanın gələcəyi haqqında nə düşünə bilərlər? Təbii ki, bütün bunların hamısı bir siyasi oyundur. Və onu da qeyd edim ki, onların hər birinin marağı və davranışları bir-birinin hərəkətlərinə, maraqlarına daban-dabana ziddir.
Onların heç birinin maraqları və mənafələri bir-birilə uzlaşmır. Elə götürək AXCB sədri Əli Kərimini. O, elə həmin gün, noyabr ayının 5-də, dərin masanın keçirildiyi gün, Sevinc Osman qızının kanalda canlı yayıma çıxaraq qeyd elədi ki, onlar üçün prioritet Azərbaycan Xalq Cəbhəsi və Milli Şuradır. Növbəti gün isə Musavat TV-də canlı yayıma çıxan Pənah Hüseyin, Əli Kərimlini və digərləri ittiham edərək birliyə zərbə vurmaqda günahlandırdı. Yəni, gördüyünüz kimi, bir dərin masada iştirak edənlərin heç birinin ortaq mövqeyi və ortaq fikri yoxdur. Əziz dostlar, bu dərin masada toplaşanların hər biri iddia edirlər ki, onlar güya Azərbaycanın gələcəyi naminə istənilən qüvvə, istənilən dairə ilə razılaşmağa hazırdırlar. Hətta Azərbaycan gəncliyinə belə çağırış edərək deyirlər ki, baxın Gürcüstana, baxın Ukraynaya, oradakı o dırnaq arası demokratik proseslərin baş verməsinə və bundan örnək götürərək Azərbaycanda da belə bir prosesin başladılmasına, rəvac verilməsini arzu edirlər. Amma dostlar, əsl vəziyyət nədən ibarətdir? Bunlar biz Azərbaycanın gələcəyi naminə istənilən qüvvə ilə, dairə ilə razılaşmaq, onlarla birlikdə işləmək arzusunda, marağında olduqlarını, hətta buna hazır olduqlarını bildirmələri bir daha onu göstərir ki, onlar hakimiyyət naminə hətta erməni lobbisi ilə də saziş bağlamağa, onlarla birgə stulda oturmağa belə hazırdırlar. Heç uzağa getməyə həmin dərin masada əyləşmiş İsa Qəmbər vaxtı ilə 2010 yoxsa 2011-ci illərdə erməni təşkilatları ilə müqavilə də imzalanmışdır. Təbii ki, bütün bunlar hamısı məsələnin bir tərəfidir. Lakin onların gənclərə etdiyi çağırışların əsasında çox böyük yalanlar dayanır. Birincisi, Gürcüstanla Ukraynada baş verən dırnaqarası demokratikləşmə prosesi bu ölkələrə heç də nə siyasi sabitlik, nə də iqtisadi rifah gətirdi. Əksinə, Gürcüstan da ərazisinin böyük hissəsini itirdi, Ukraynada ərazisinin böyük bir hissəsini itirmək məcburiyyətində qaldı. Hətta elə bir vəziyyət yarandı ki, bugün Ukrayna Qırımdan məhrum olub. Əgər bütün bunlar hamısı bugün demokratikləşmə uğrunda qurban hesab edilirsə, düşünürəm ki, Azərbaycan xalqına bu cür qurbana ehtiyacı yoxdur. Əgər Əli Kərimli, İsa Qəmbər və digərləri qurban olaraq Dağlıq Qarabağı seçiblərsə, o zaman onlar çox böyük səhvə yolluyublar. Çünki onlar 1992-93-cü ildə bir illik hakimiyyətləri dövründə Azərbaycan xalqının və dövlətinin başına gətirdikləri oyunları bugün ən azından 25-26 yaşında olan gənclər xatırlamasalar da orta və yaşlı nümayəndələri çox yaxşı xatırlayırlar. Elə biz də oxumuşuq, onlardan eşitmişik ki, Əli Kərimli, İsa Qəmbər kimilər Azərbaycan dövlətinin və xalqının qənimi kəsilmiş ermənidə pis olan düşmənlər olublar. Dəyirmi masaya toplaşmış bu antimilli ünsürlər tez-tez dəyişiklik istəyirik, dəyişikliyə gedirik belə bir devizlə, belə bir şuarla çıxış edirlər. Əvvəla bu insanlara sual vermək lazımdır ki, əgər siz Azərbaycanda, Azərbaycanın siyasi palitrasında, siyasi məkanında dəyişiklik etmək istəyirsinizsə, ilk növbədə özünüzdən başlamalısınız. Necə ola bilər ki, Əli Kərimli 20 ildən artıqdır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının kreslosunu qucaqlayıb oturub? Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarında bir nəfər də olsun intellektli, qabiliyyətli birisi yoxdur ki, Əli Kərimli əvəz etsin. Görünür ya, Əli Kərimli ümumiyyətlə savadsızlardan ibarət cəbhə ordusu formalaşdırır, ya da ki, cəbhədə belə bir işartılar olarsa, Əli Kərimli tez bir zamanda həmən işığı söndürür. Necə ki, öncəki qurultayda Əli Kərimli özünə rəqib olaraq formalaşmış Sahib Kərimovu təhqir etdirdi və partiyadan qovdurdu. Bütün bunlar hamısı gözümüzün qarşısında baş verib və bu insanların əslində dəyişiklik deyil, siyasi hakimiyyətə nail olmağın müxtəlif variantlarından istifadə etməklə hətta ermənilərə belə güzəştə getməyə hazır olduqlarını nümayiş etdirirlər. Həmin dərin masada əyləşənlərin qismən, daha çox isə Əli Kərimlinin ruporluğunu edən müxtəlif YouTube kanalları da eyni ağızdan çıxış edirlər. Sanki bunların hər birinin tezisləri, hər birinin mövzusu vahid mərkəzdə işlənib bunlara ötürülür. Elə götürək Sevinc Osman qızını. Sevinc Osman qızı həftədə 2 dəfə, 3 dəfə Əli Kərimlə müsahibə edir.
və hər bir müsahibəsini də 2 saat, 2 saat yarım sürdürür. Lakin hansız səbəbdən həmin dərin masada iştirak edən İsa Qəmbərin, Arif Hacılının müsahibəsini nadir hallarda edir, hətta onlara 25 dəqiqədən artıq vaxt ayırmır. Yəni, bunlar arasında necə birlik ola bilər ki, onlar hər dəfə dəyişiklikdən, birlikdən, Azərbaycanın gələcəyi naminə demokratik bir hərəkatdan danışırlar? Heç bir halda bu mümkün olan bir şey deyil və onun baş tutması da real hadisə kimi görünmür. Əslində, Sevinc Osmanqızdan söz açmağımın da bir səbəbi var idi. Sevinc Osmanqızı artıq bir neçə gündür ki, Mirşahinin verilişinin bağlanmasına qarşı kampaniya aparır, eyni zamanda iddia edir ki, Prezident İlham Əliyev gələn ilin dövlət büdcəsindən trollar üçün pul ayırır. Əlbəttə ki, bütün hər iki məsələ Sevinc Osman qızı üçün çox ağrılı və yanğılı bir mövzudur. Birincisi, Mirşahin Sevinc Osman qızının iç üzünü açdı, bu cəmiyyətə göstərdi. Mirşahin bir daha göstərdi ki, Sevinc Osman qızı Azərbaycanı, hətta ailəsini belə pula satmış birisidir. O, ailəli ola-ola Amerika kəşfiyyatının nümayəndəsi ilə gizli bir münasibət yaşayıb, gizli şəkildə də Azərbaycandan qaçıb Amerika Birləşmiş Ştatlarında məskunlaşıb. Hətta bugünə qədər ictimaiyyətimizi maraqlandıran bir suala belə hələ də cavab verməyib. Yenə də o sualı təkrar edirəm. Sevinc Osman qızı, 292 min dollarlıq evi necə aldın Amerika Birləşmiş Ştatlarında? İkinci məsələ isə trollarla əlaqədardır. Son vaxtlar cənab prezidentin həyata keçirdiyi siyasət Azərbaycan ictimaiyyətində çox böyük rezonansa səbəb olub. Çox böyük diqqət cəlb edib. Ona görə də hakimiyyət tərəfdarları sosial şəbəkələrdə daha da aktivləşiblər. Əli Kərimli kimi, Sevinc Osman qızı kimi, Arif Hacılı kimi, Qənimət Zahid kimi antimilli ünsürləri dislike edirlər sözün həqiqi mənasında. Hətta bir qədər də dərinə getsəm, ignore edirlər. Ona görə də Sevinc Osman qızı böyük bir təşvişə düşüb. Çünki əvvəllər Sevinc Osman qızının verilişinə 1500 nəfər adam baxardısa, indi onların sayı heç 500-ü keçmir. Əvvəl Sevinc Osman qızının verilişlərini 1000 nəfər like edərdisə, indi onun verilişini dislike edənlərin sayı 1500 olub. Ona görə də Sevinc Osman qızı haray həşir salır və deyir ki, xüsusilə gənclər ayaqlanın, hərəniz bir neçə gmail açın, və YouTube-da aktivliyi göstərin. Yəni, mənim üçün, Əli Kərimli üçün trolluq edin. Əziz dostlar, gözünüzdə siz görürsünüz ki, istər o dəyin masada əyləşənlər, istər onların ruporluğunu edənlər, bugün ayaqlar altına düşmüş vəziyyətdədirlər. Azərbaycan ictimaiyyəti onları qəbul etmir, heç vaxt da etməyəcək. Ona görə də, əziz dostlar, siz də videolar paylaşın, videolar çəkin, eyni zamanda statuslar yazın, postlar yerləşdirin ki, biz bu insanları daha geniş formada ifşa edək, onların əsl simasını cəmiyyətimizə göstərək. Azərbaycanın dostunun və düşməninin kimlərdən ibarət olduğunun bir daha şahidi olsun. Sağ olun dostlar, hələlik.